Homebridge Hotel istirahət kompleksində nələr baş verir? Oteldə vergidən yayınma qara mühasibatlıq hökm sürür. Belə bir başlıqlı xəbərlə gündəlik Baku.com saytı iddialı bir məlumat paylaşıb. Məlumatda qeyd olunur ki, insan alverinə qarşı mübarizə idarəsi yolunu oteldən salsa, çox sirlər açılacaq. Müdriklərimiz demişkən, ilan vuran Allah çatıdan qorxar. Bizi qınamayın. Nə vaxt söhbət ölkəmizdəki qonaq evlərindən, otellərdən düşür, biz də alaçatıdan qorxan kimi qorxuruq. Əslində, bütün zamanlarda qonaq evləri, karvansaralar, mehmanxanalar olub və ölkəyə gələn insanlara, qonaqlara, tacirlərə və s. xidmət edib. Amma son illər Bakıda və regionlarımızda otellərin sayı yağışdan sonra göbələk kimi durmadan artır. Və ən dəhşətlisi odur ki, bu otellər barəsində əhali arasında sosial mediada ancaq və ancaq mənfi fikirlər səslənir. Heç uzağa getməyib. Bir neçə gün öncə otellərin birində əcnəbi ərəb turist ölmüşdü. Rəsmi məlumat yayıldı ki, əcnəbi ərəb oteldə cinsi gücü artıran dərmanlardan çox istifadə etdiyi üçün ürəyi dayanıb. Çox üzr istəyirik. Məyər otellər seks məkanıdır. Bir daha üzr istəyirik ifadəmizə görə. Ərəb orada cinsi ehtiyacını ödəyirmiş. Məlumdur ki, dünyanın bir çox sivil ölkələrində fahişəxanalar açıq fəaliyyət göstərir, dövlətə vergi ödəyir. Orada təhlükəsizlik qorunur, tibbi gigiyena normalarına ciddi riayət olunur və s. Bizdə isə birdən oxuyuruq ki, filan rayonda baş həkim gecələr xəstəxananın əxlaqsızlığı yuvası kimi istifadə edir və daha nələr. Sözümüzün canı odur ki, hər bir obyekt öz təyinatına uyğun olaraq işləməlidir. Əgər bura oteldirsə, qoy otel kimi fəaliyyət göstərsin. Yox, intim məqsədlər üçündürsə, qapısına yazın, qoy hamı daha bilsin. Bəli, biz dəqiq bilirik ki, xeyli yüksək dövlət məmurlarına məxsus otellər var ki, təyinatı bambaşqada əxlaqsızlığı yuvası kimi fəaliyyət göstərir. Təsəvvür edirsiniz, vaxtilə dini qurumlara rəhbərlik etmiş, adını çəkmək istəmədiyimiz şəxs öz otelinə gələnlərə deyir ki, narahat olmayın, otaqlarda gizli kamera yoxdur. Sözün qısası, ölkəmizdəki otellərdə baş verənlər təkcə mənəvi məsələ deyil, həm də cinayət əməlləridir. Biz konkret olaraq kiminsə yaxud hansısa otelin fəaliyyətini qaralamaq istəmirik, amma ortada araşdırma üçün ciddi olayların olduğu otellərdən biri də Homebridge otelidir. Bakı şəhəri Səbail rayonu Şıxov deyilən ərazidə yerləşən Xəzər dənizinin gözəl mənzərəsini seyr etmək imkan verən bu otel müasir arxitektura stilində inşa olunub. 5 mərtəbəlidir, lüks səviyyəli olan 65 otaq individual dizayna malikdir. Otelin yüksək səviyyəli sauna süzgüçülü hovuzu gecə-gündüz işləyir. Birinci ondan başlayaq ki, əgər otel istirahət kompleksində ciddi audit yoxlaması aparılsa, ciddi maxinasiyalar külli miqdarda vergidən yayınma faktları ortaya çıxacaq. Bura Rusiyadan, Ukraynadan və başqa ölkələrdən dəvət olunan qızlar nəyə və kimə qulluq edirlər? Düşünürük ki, Daxili İşlər Nazirliyinin insan alverinə qarşı mübarizə baş idarəsi yolunu Homebridge Hotel istirahət kompleksindən salsa, burada nələr baş verdiyini öz gözləri ilə görəcəkdir deyə məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.